Salam əziz izləyicilər. Bugünkü dərsimiz məntiqdən şifrələr dərsi olur. Şifrələr dərsi çox sadə bir bölmə sayılır. Elə də bir çətin hissə deyil. İnsanlarla başa saldığımız zaman siz də görəcəksiniz ki, burada elə bir çətin də şey yoxdur. Dərsə keçməzdən əvvəl ilk olaraq sizə demək istədim, odur ki, əgər dərsimizə aidd nə isə sualınız olarsa, şərhlərdə yazmağı unutmayın. Əgər videomuzu bəyənirsinizsə, bəyən butonuna basın və kanalımıza abunə olaraq digər dərslərimizi də izləməyi qaçırmayın. İndi isə keçək dərsimizə. Deməli, şifrələr dərsinə ilk olaraq fikir verəcəyimiz bu hissə budur. Bizə verilən bu hissədə gördüyünüz, baxın, bu gördüyünüz bu hissədə verilən sözlər Digər hissədə verilən rəqəmlərlə şifrələnmişdir. Şifrələnmişdir və bizə sıra sözünün hansı şifrə ilə olduğunu bizə bizdən soruşur. Bunun üçün ilk olaraq çıxıd verəcəyimizsə baxın bu gördüyümüz iç hərflərdir. İç hərflər gəlin iki tərəfində qeyd eləyək, iç hərflərə baxaq. İç hərflərdə baxın görürsünüzmü ə başqa rəngdə ötürək burdan. T hərfi 2 dənədir. Qalan hərflərdən isə 1 dənədir. T hərfi 2 dənədirsə, deməli bizim birinci rəqəmlərimizdən nəsə 2 dənə olmalıdı. Burda gördüyümüz kimi 3 2 dənədir. Deməli T bərabərdir 3 və mantiqi işləyərkən yadınızda saxlayın, test cavablardan istifadə etmək daha rahatdır. Baxın, bizim söz sözümüz, sıra sözümüzdə T hərfi yoxdur. Ona görə hansı sözdə 3 rəqəmi varsa, onu cavabımızdan gəlin çıxaraq. C variantında 3 var, cavabımızdan çıxdıq. D variantında 3 var, cavabımızdan çıxdıq. Digər variantlarda 3 üç olmadığı üçün saxlayırıq. İndi baxırıq. Yenə fikir verəcəyimiz hissə nədir? Bu T-lər. T-lərdə baxın e, A, A və bu sondakı A. Deməli, burada A bərabərdir 2-yə. Nəyə görə? Çünki burada 2 bir də 1 dənə, 2 burada bir dənə, 2 burada bir dənə var. Və bizim sözümüzdə də 2 var. Yəni A var. Al olduğuna görə bizim sonuncu rəqəmimiz 2 olmalıdır. Sonuncu rəqəmimiz 2 olacağına görə buradan B variantı və E variantı cavabdan çıxır. Cavabımız olur A bəndi. Gördüyünüz kimi digər sözlərin şifrələrini tapmamıza ehtiyac qalır. Keçək ikinci sualımıza. İkinci sualımızda da yenə eyni e, sözlər, gördüyümüz kimi sözlər və rəqəmlər verilmişdir. E, bundan əvvəlki testimizdə olduğu kimi siz də nə edəcəksiniz? Bəli, iç sözlərə baxacaq, iç hərflərə baxacaq. İç hərflərdə. İndi baxın. Burada fikir veririk hər bir hərfdən sadəcə 1 dənədir. Onda nə edirik? Axıra baxırıq. Axırıncı hərflərə baxırıq. Baxın, qeyd edelim axırıncı hərfi və axırıncı rəqəmlər. Deməli, burada axırıncı hərflərdə neçə dənə eyni hərf var? 2 dənə. Burada da yenə digər testimizdə olduğu kimi t-lər eynidir. D və r-lər də eynidir burda təsadüfə baxın T-lər də R-lər də eynidir. Qanunlarisız. Axırda da T-lər də R-lər də eynidir. Deməli ya T1-dir ya da R1-dir, er fərq yox, ya T5-dir ya da R5-dir. Er Əgər belə bir hallarla rastlaşarsaq, onda baxırıq ikinci. Gəlin yuxarıdan sıralayaq. Baxın birinci sıra, ikinci sıra, üçüncü sıra, dördüncü sıra və beşinci sıra. Deməli, biz 1-ci ilə 5-ci sıra bizim işimizə yaramadı. Onda nə edirik? 2-ci sıraya baxırıq. Təzə ağırlıq çəkilənə düşəm. Burda da 2-ci sıranı qeyd eləyək. Baxaq görə işimizə yarayacaq. Burada eyni olan hərflər, 2 dənə A var, digərləri isə fərqlidir. Bəli, bizim işimizə yarayacaq. A-ları tapacayıq. Burada da 2 dənə eyni rəqəm, 2-lər sayılır. Deməli, A burada 2 ilə şifrələnmişdir. Yaxırıq sözümüzdə e, A hərfi varma? Bəli, burada A hərfi var. Neçənci hərfimiz? 4-cü hərfimiz 2-dir. A variantında 4-cü hərfimiz 3-dür. Ona görə cavabdan çıxır. B variantında 2-dir. Olduğu kimi saxlayırıq. C variantında 4-dür. D variantında 2-dir. E variantında 2-dir. Deməli cavab B, D, E bunlardan biri ola bilər. İndi baxaq. Burada gallery ikinci s sırada bizə bunu e, bu məlumat verdi. Yəni a-nı verdi, b-nı da sildi. 3-cü s sırada da baxırıq ki, 2 dənə k, 1 dənə t, 1 dənə r var. Deməli biz burdan da e, bir nəticə əldə edə bilərik. Baxın gəlin bunu da başqa bir rənglə eləyək. Üçüncü sırada iki dene K var. İki dene K var. Burada da e, iki dene ne var? Üç var. Demek K beraberdir. Üç ile şifrelenir. Bizim de sözümüz K ile başlayır. Demek bizim sözümüz üç ile başlamalıdır. Bu zaman D variantı cevaptan çıxır. Qalır B variantı ve Y variantı. İndi burada başka bir şey tapabiliriz. 6 tapo böyndürü, 8 tapo böyndürü keçirik. Deməli bizə 3 e, 3-cü üç, sırada getdi, 4-cü sırada. 4-cü sırada 3 dənə E var, E var. Baxın. 4-cü sırada 3 dənə E var, 1 dənə A var. Burdan biz A-nın 2 e, olduğunu tapmışıq, E-nin də 4 olduğunu tapırıq. Gəlin bura yazaq. E = 4 A 4-dürsə, bizim e, sözümüzün də ikinci hərfi 4 olmalıdır. Baxırıq. B variantında 5-dir. E variantında 5-dir. Deməli, bizim cavabımız olur E variantı. Yəni burada fikir verəcəyiniz hissələr sıralardı çalışaq e, sözləri sıralayaq, 1 2 3 4 vəsailə sıralayaq. Hər bir sıraya ayrı-ayrı baxaq. E, bu zaman e, rahat olacaqdır bizə. E, çox vaxt e, birinci və sonuncu sıralara baxdığımız zaman testi rahat tapa bilərik. Am ancaq belə testlər də qarşımıza çıxa bilər ki, bir neçə hərfin şifrəsini tapmaq məsuliyyətində qalırıq və bir neçə sıraya baxmaq məsuliyyətində qalırıq. Bundan əvvəlki testlərimizdə hərflərin rəqəmlərlə şifrələnməsi göstərilmişdi. Burada isə rəqəmlərin rəqəmlərlə şifrələnməsini olaracaq. Bu e, burada olan fiqurların da e, hərflərdən heç bir fərqi yoxdur. Yəni e, hərflərdə olduğu kimi e, fiqurlarda da yenə üzərində sıralama əməliyyatı aparacaq. Gəlin sıralama əməliyyatı apararaq 1, bir, birinci sıra, ikinci sıra, üçüncü sıra və 4-cü sıra. İstəsəz bu tərəfdən də 1-ci, 2-ci, 3-cü, 4-cü sıra kimi qeydlər apara bilərsiniz. Ə çox qarışıqlıq olmasın deyə üzərində yazmağa ehtiyac duymuram. Və gəlin baxaq 1-ci sıraya. 1-ci sırada 2 dənə dairə, 2 dənə üçbucaq, 1 dənə kvadrat var. Deməli biz buzdan dairə, üçbucaq tapa bilmərik, amma kvadratı tapa bilərik. Baxın, 2 dənə 5 2 dənə 3 var. Ancaq bir dənə nə var burada? Gəlim kvadratı qeyd eləyək. Bir dənə burada bizdə 2 var. Deməli bizim kvadratımız qara kvadratımız çəkək burdan. Qara kvadratımız bərabərdir nəyə? 2-yə. Daha görə bizim fiqurlarımızda bizdən kvadrat soruşulurmu? Bəli. Bizdən kvadrat soruşulur və sonuncu olaraq göstərilir. Deməli bizim sonuncu rəqəmimiz 2 olacaq. Buna əsasən A variantı, E variantı, D variantı cavablardan çıxır. Əlimizdə D və C variantları qalır. Keçdik növbətə. Növbətə ikinci sıraya. İkinci ikinci sıraya da keçə bilərik. Axır axırıncı sıraya kätsək daha rahat olar görə bizə Çünkü kvadratı tapmışı, kvadrat 2'dir. Yani bu ikiler bizim cevabımız olmayacak. Da. Dairə olur bizim 4'ümüz. Yani dairə buradan yazar. Bərabərdir 4. Gəlin geyit deyilir burada. Baxın dairə. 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 3 tane dairəmiz var. 3 tane de 4'ümüz. deməli dairə nə oldu? 4 oldu. Hansı dairə? Qara dairə. Deməli bizim ax axırdan ikinci, yəni 3-cü sırada dayanan rəqəmmimiz 4 olmalıdır. 4 yazaq bura 4. Baxaq cavabımızda hər ikisində də 4-dür. Baxırıq, hər ikisində 4-dür. Keçirək növbəti. 2-ci sıraya baxaq. İkinci sırada 2 iki dənə kvadratımız var. 2 dənə də dairəmiz var. Kvadratın 2 olduğunu tapmışıq. Ona görə bunu ilə bunu üzərinə xətcək ki qarışıqlı olmur. 2 dənə də ağ dairəmiz var. Deməli buradan ağ dairələrimiz olacaq 3. Ağ dairələrimiz 3 və qara üçbucaqımız da 5 olacaq. Gəlin buradan yazaq. Qara üçbucaq bərabərdir. Bir az hərəkət etdim. Amma söz yəqin ki, böləndik. Qara üçbucağımız oldu 5. Ağ dairəmiz isə olur 3. Demək olar ki, bütün sözləri, bütün fiqurların qarşılığını tapdıq. 3 üç və üçbucaq da 5 oldu. Deməli, bizim şifrəmiz 5342 olacaq. 5342 C bərabər B bərabər cavabımızdan çıxır. Şifrələr haqqında hələç bu qədər. Növbəti şifrələr dərsimizdə görüşərik. Əgər videomuzu bəyənísə bəyən düyməsinə basmağı unutmayın. Hələlik növbəti dərslərdə görüşərik.